İkinci məsələ: Niyyət axşamdan edilməlidir, yoxsa fəcr daxil olandan sonra da edilə bilər? Əziz qardaşlar, ən birinci məsələnin özünü təsəvvür edin, yaxşı? İbrahim, bu məsələ təsəvvür olundu. Niyyət axşamdan edilməlidir, yoxsa fəcr daxil olandan sonra da məsələn fəcr daxil olub, azan verilib, sübhün azanı. Yeyiməm sən heç nə. Bu gecədən niyyət etməmişdin. Daxil ola bilirsən, yoxsa yox. Məsələ budur. Cümhur alimlər deyirlər ki, bu İmam Malikin, İmam Şafinin və İmam Əhmədin görüşüdür və Cümhur alimlər bunu üzərindədir ki, e, niyyət axşamdan edilməlidir. Süb namazından qabaq edilməlidir. Niyyət gecədən edilməlidir deyəndə nə qəsd edilir? Saat Neçədə? Məlumdan sonra. Yəni vacib fəcrdən axırı. Həyəttə çaxlayın qardaşım. Eşidirik, niyyət Ramazan orucu üçün axşamdan edilməlidir gecədən. Məqsəd odur ki, fəcər azanı süb daxil olmadan. Süb daxil olmamış. Hesab eləyək süb namazı neçədə daxil olur? Yarısı. Hesab eləyək, 6-nın yarısı, düzdür? 5 6-ya çatmış, 4. Niyyət etsən Gecədən niyyət etmiş sayılırsan. Təs fərqi yoxdur. <laughs> Gecənin yarısından sonra etsən daha yaxşıdır. Gecədən edilməlidir. Bəs burada bir məsələni qeyd edim. Nafilə namazı üçün necədir? Nafilə orucu üçün necədir məsələ? Eynidir yoxsa fərqlidir? Nafilə orucu üçün niyet bir grup alimler deyirlər ki orada da gecədən edilməyi şərtdir. Bir grup alimler deyirlər ki nafilə orucu üçün nədir? Gecədən edilməyi şərtdir. Eyni fers orucu üçün. Fers orucu kimi. Bir grup alimler de deyirlər ki nafilə orucu üçün gecədən edilmesi şart değil. Fəcir daxil olandan sonra heç nə yeməmisənsə, niyyət edib orucu tuta bilirsən. Hansı görüş düzgündür? 2-ci görüş.